Göygöl Doppler metroloji radarının birbaşa müşahidə məlumatlarının təhlilinə əsasən qeyd edə bilərik ki, noyabr ayının 1-i saat 14:30 radələrində Respublikanın qərb ərazilərində hava şəraiti əsasən yağmursuzdur. Külək məlumatlarının təhlili isə göstərir ki, Respublikanın qərb ərazilərində mülayim sürətli qərb küləkləri hakimdir. Yaxın 2 saat ərzində Respublikanın qərb ərazilərində əsasən yağmursuz hava şəraitinin davam edəcəyi gözlənilir.